Италия ve Belarus командаларында чыгыштар олжок ve bu командалар шок нөшүлүктө да ilk үчлүккө дахил болуплар. Олуп ки оңларын да инде мүчафат казанжарды көздөмөй олар. Hele ki gelin gözlüğe Brezilya komandası meydana çıkır. Brezilya komandası öz kompozisyasını nümayiş etdirdi. Mən onların bu kompozisyasından daha çox el arasında deyildiyi kimi dünyanın o başından, okeanın o tayından bu qədər uzaq bir yolu qət eləyib Bakıya gəlib çatmalarını alqışlayıram. Mən hatırlayıram ki, bizim olimpiyatçılarımız hələ 2016-cı ildə Bakıdan Rio de Janeiro'ya Azərbaycan rəhbərliyinin təşəbbüsü ilə charter reisi ilə uçdular. Yəni birbaşa reis yox idi. Ve bu 15 saatten artık onlar təyyarı ile bu yolu qət etmeli olurlar, təsəvvür edin. Ama belə orta hesabla bu yolu, yani transit reislerle 36 saata kadar qət edirdiler. Yani ki, Brazilyalılar da belə bir uzun yolu keçib gelmek için büyük çetinlikler çekiblər. Her halde buna göre biz şehrimizin qonaqlarını alqışlayırıq ve özellikle bu pandemiya dövründə daha da çətindir. Xüsusilə də pandemiya dövründə əlavə çətinliklərin yarandığı bir vəziyyətdə hər halda Dünya Kubokunda iştirak eləmək üçün Bakıya gəliblər və bu da onların o yarış əzmini göstərir. 35 tam 1750 bal.